2019-cu ilin mayın 1-i vəziyyətinə ölkə iqtisadiyyatında muzla çalışan işçilərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 2,9% artaraq 1583,3 min nəfər olmuş, onlardan 895,7 min nəfəri iqtisadiyyatın dövlət sektorunda, 687,6 min nəfəri isə qeyri-dövlət sektorunda fəaliyyət göstərmişdir. Biqaz bu barədə Dövlət Statistika Komitəsinə istinadən xəbər verir. Muzla işləyənlərin 21,2% təhsil, 18,5% ticarət, nəqliyyat vasitələrinin təmiri, 13% sənaye, 8,4% əhaliyyə səhiyyə və sosial xidmətlərin göstərilməsi, 7,1% tikinti, 6,9% dövlət idarə etməsi və müdafiə, sosial təminat, 4,6% nəqliyyat və anbar təsərrüfatı, 3,3% peşə, elmi və texniki fəaliyyət, 3,1% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq, 1,6% maliyyə və sığorta fəaliyyəti. 12,3% isə iqtisadiyyatın digər sahələrində məşğul olmuşlar. 2019-cu ilin yanvar-aprel aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 7,9% artaraq 581,2 manat olmuşdur. Bu öncəki ay, yəni apreldə isə 577,6 manat idi. İqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyət, informasiya və rabitə, nəqliyyat və anbar təsərrüfatı, eləcə də tikinti sahələrində orta aylıq nominal əmək haqqı daha yüksək olmuşdur.